Qonağımız psixoloq, psixoterapevt Könül Nurullayevadır. Hoş gəlmisiniz studiyamıza. Hoş gördük Könül xanım. Elə ilk sualımız da elə o məlumatla bağlı olsun. Yəni istəyirdik ki, bax Muradın oxuduğu o məlumatla bağlı fikirlərinizi öyrənək, daha sonra suallarımız olacaq. İlk öncə hamınızı salamlayıram. Günümüz uğurlu olsun inşallah. Çox yəni ki aktual mövzudur. Yəni bu mövzu illərlə, əsrlərlə davam edən bir mövzudur. Yəni ki mən bir psixoloq olaraq bunu qeyd etmək istəyərdim ki, bu mövzu cəmiyyətdə həddindən artıq, yəni ki hər gün, hər an mən uşaq və qadınlarla işlədiyim üçün ümumiyyətlə uşaq və böyük psixoloqam sadəcə əsasən çevrəmdə uşaqlı analar, uşaqlar daha çox olduğu üçün bundan hər gün, hər saniyə, hər an demək olar ki rastlaşıram təəssüf ki. Yəni bu mövzuda mən onu da qeyd etmək istəyərdim ki, deməli bu mövzuda biz əsasən insanları maarifləndirməliyik. Mən belə düşünürəm ki, düzdür, konstitusiyada ailə yaşı 18 yaş olsa da bizim gənclərimiz ailə qurmağa tələsməsinlər. Çünki nə qədər illər keçsə də, onların həyat təcrübəsi artsa da, yəni ki, bu ailənin dəyərini daha çox anlayarlar. Bəli. Kün xanım, siz həm də məktəbdə psixoloq olaraq fəaliyyət göstərirsiniz. Bu zorakılıq faktlarına məktəbdə də rast gəlinirmi? Mən orta məktəbdə və Ümid Yeri Uşaq Sığınacağında psixoloq olaraq çalışıram. Məktəbdə demək olar ki, o qədər də rast gəlməsək də, yəni ki, çünki məktəbdə bilirik ki, məktəbə gələn şagirdlərimiz ailədən gələn şagirdlərdir. Lakin sığınacaqda biz bundan tez-tez rastlaşırıq. Çünki bildiyimiz kimi sığınacağa gələn insanlar küçə həyatına məruz qalan insanlardır. Bəli. Ümid Yeri Uşaq Sığınacağı, uşaq sığınacağı olsa da, ora uşaqlı analar da gəlir. Əsasən də anaların ora gəlmə səbəbi bu ailə məişət zorakılığına məruz qalır. Zorakılığa məruz qaldıqdan sonra bunlar küçə həyatına məruz qalırlar. Yəni bizə gələn uşaqların əksəriyyəti küçədən gələn uşaqlardır. Yəni ki, çünki bildik ki, bildiyimiz gələcək yerləri yoxdur. Olmadığına görə, bəli, onları ora gətirirlər. Bunun qarşısını almaq da hal-hazırda biraz çox çətindir. Çünki biz orada bacardığımız qədər biz təəssüf ki, bizə gələni görürük. Biz bəzən ailələrə, bizdə həm də xeyriyyə cəmiyyəti olduğuna görə, yəni eyni zamanda məktəbdə də biz bunun qarşısını almaq üçün öncədən çalışırıq ki, ailələrlə tanış olaq. Yəni bu bizim bilavasitə fəaliyyət planımızda var. Ailələrlə tanış olaq, ailələrə ziyarət edək. Orada ailənin bu fəsadının baş verməsinin qarşısını alaq. Lakin indi bəzən nə edəsək də təəssüf ki, bu hallar baş verir. Bunun da əsasən acısını çəkən bizim körpə balalarımız olur.